İman etmək deyərkən ərəb dilində iki mənası var. Bir dildəki mənası, ərəb dilindəki mənası, bir də İslam dinindəki məna. Dini məna, bir də ərəb dilindəki məna. Ərəb dilində iman təsdiq etməyə deyilir. İman etmək, təsdiq etmək. Şəriətdə isə, İslam dinində isə aşağıdakı tərifi var. İman nəyə deyilir? Əl-i'tiqadu bil-qalb. Qəlb ilə etiqad etmək. Və-nutqu bil-lisan. Dil ilə tələffüz etmək. Vəl-əməl bil-cəvarihi vəl-ərkan. Bədən üzvləri ilə əməl etmək. İslam dinindəki tərifi belədir. Allah Teala Qurani Kərimdə buyurur: Qalətil ə'rabu əmənnə. Bədəvi ərəblər dedilər ki, iman gətirdik, iman etdik. Qul ləm tu'minu. De ki, siz iman etmədiniz. Vələkin qulu əsləmnə. Lakin deyin ki, İslamı qəbul etdik. Vələmmə yədxulil imanu fi qulubikum. İman hələ sizin qəlblərinizə daxil olmamışdır. Hədisdə Allah elçisi sallallahu aleyhi və səlləm də iman kəlməsini işlədir və buyurur ki, Əl-iman, iman odur ki, ən tu'minə billah və mələikətihi və kutubihi və rusulih. İman odur ki, Allah'a iman etməyin, mələklərinə iman etməyin, onun kitablarına və elçilərinə. Vəl-yevmil əxir, həmçinin axirət gününə iman etməyin və tu'minə bil qədər. Qədərə iman etməyindir. Xeyrihi və şərrihi. Xeyrinə də, şərrinə də. İmam Həsən Əl-Basri, Allah ona rəhmət eləsin, onun belə buyurduğu rəvayət olunur ki, iman elə bir şeydir ki, o qəlbə daxil olur və əməllər də onu təsdiq eləyir. Yəni, qəlbə daxil olur iman və əməldə də görsənir. Əgər iman və İslam kəlmələri yanaşı şəkildə adları çəkilərsə, onların fərqli-fərqli mənalar daşıyır. Belə olanda İslam zahiri əməllər qəsd olunur, imanda isə daxili əməllər, qəlb əməlləri qəsd olunur. Lakin ayrı-ayrılıqda gəlsələr, hər biri İslam dinini nəzərdə tutur.